Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Quldur Peterburg ve Ölümcül Qüvvə filmlerinin aktyoru Əl Valide Cəmal Göldə boğularaq dünyasını dəyişib. Axşam Mazrus mediasına istinadən xəbər verir ki, Mərakeş əsilli aktyor Sankt-Peterburqda istirahat mərkəzində Limbolovski gölündə boğularaq həyatını itirib. Cəmalla iyunun 11-dən əlaqə saxlamaq mümkün olmayıb. Ayın 14-də isə istirahat mərkəzinin inzibatçısı polislə əlaqə saxlayıb və suda kişi siluetini gördüyünü bildirib. Aktyorun cəsədi ölümün dəqiq səbəbini müəyyən edə bilmək üçün tibbi ekspertizaya aparılıb qeyd edək ki, Cəmal 47 yaşında vəfat edib. O, xüsusi qüvvələr, Milli Təhlükəsizliyi Agenti 4 və Qara Qarxa kimi ekran işlərində rol alıb.